Salam dostlar, bugün sizlerle biraz söz oynayacağız. Benim bu dakika oyunda Coderius'un 1548 kupadır ve onu 2000'e kasmak istedim. Onun için sınayacağım. Bence asan oyuncular girecek karşıma. Bilmirəm, təzə sistem belə olur ki, asan oyuncular atır qabağımıza. Amma bəzən də olur ki, çətin olur. Mesela aşağıdakı yeri falan çətinlik yarada bilər mənim üçün. Onun üçün yəni normaldır 2-3 ilə başlamaq, yaxşıdır hətta. Ultinin baxa gedəcəm. Aa, buradaymış. Öldü. Coderius aslında çox güclü karakterdir, ona görə mən 2000 eləmək istəyirəm. Mesela Maze biraz problem yarada bilər, dojlamaq asandır əslində dojlamaq. Amma bəzən elə də olur ki, dojlaya bilmirəm, yəni o baxır. Burada 2000 eləyə bilməyəcəm. 2-3 video eləyərəm ama. Maze hardadır görəsən? Maze aşağıda ola bilər ya da solda ola bilər. Sticker yox burada. Çox qəşəng idi. Bu yavaşladı oydu. Düzü Coderius məncə ən yaxşı oyunculardan biridir oyunda. Aha, burada da düşmanımız deyəsən. Ah, buradaymış. Ayda ulti boşa getdi. Ayda. Qəşəng oynaydı amma qarşımızdakı da güclüydü yəni ona görə. Və dostluq atmaq istəyənlər üçün hesabım budur, ata bilərsiniz, yəni baxa bilərsiniz, kupam yaxşıdır, məncə. O qədər də yaxşı olmasa da yenə də normaldır. 2000 kupa Coderius məncə asan karakterdir. Əgər ki sizin də varsa 11 seviyə eləyə bilərsiniz yəni. Rəqiblərə baxanda elə də güclü rəqib yoxdur əslində. Amma məsələn Edgar'ı aksesuarım yoxdursa öldürmək çətin olacaq. Hayda. Hava getdi bu. Qaçdı aşağıya deyəsən. Neyse. Öldürə bilərdi, amma aksesuarım var idi yəni ona görə qaçdı. Amma istəsəydi yəni aksesuarım boşa getsəydi öldürərdi. Məsələn belə. Yaxşı qaçdım. Ayda bu niyə belə çox vurdu? Ayda heç Ayda çox çətin olur dostlar. Necə deyim? Ucuzdan da 10 kupa falan gedir. Çətin olur yəni 1000 kupadan sonra biraz. Yəni əvvəlki 1000 kupadan sonra kasmağa çalışdığım vaxtlar həddindən altı çətin idi. O vaxt lap çətin idi də, indi deməyim ki belə. Ayda niyə mən ota başmamalıydım. Indi öldürə bilər məni. Yəni bu oyunda getdi məncə də pusmalıyım. Amma bir dənə ultiyarım. Coderius'da gəlsə öldürə bilər. Amma yox, öldürmədi. Roza'dan ultiyara bilərəm. Hatta öldürə də bilərəm Roza'nı. Hayda bu Coderius'da çox pis sıxbı. Bir də hiper deyirəm. Deyirdim pusacam amma onun qəşəng getdi. Pusmağa getdi. Yuxarıda məncə bir dənə adam olmalıdır. Yox imiş. Leon ortadadır məncə artıq. Yox, Leon aşağıdaymış. Yəni bu biraz bot kimi oynadı. Hiperim də var amma canım biraz azdır. O bir adamı tapmalıyam. Ayda ulti başlıyor. Təxmini bildim zaten. Nita neçə yükdür? O 2.
Can niye bu kadar sıktı? Bilmem. Bir tane öldürürüm sonra. Bak dostlar pis oynadım. Ben biraz süper şarjı. Neyse ay unuttum. Problem değil. Yani video geçerliydik. Evet. Dostlar bu Brawl Stars videosu olarak ilk videom olacak. Yani attığım ilk video. Taze Brawl Stars'a başladım. Taze dediğim 30.000 kupon var bilirəm. Ama bir vaxtlar bırakmıştım yani. Ama o vaxtlar bırakmıştım çünkü oyun artık maraqlı değildi. Ama taze güncelleme gələndən sonra maraqlıdır da. Yani hem kupa kasmaqla olmalaşıb. Əvvəl çox çətin idi. 1000 kupadan sonra kasmaq olmurdu. İndi biraz asanlaşdırıblar. Və Sirius'dan başqa bir sıra bir də Emz öldürə bilər məni. 8 nəfər. Bir də Bibi. Bibi biraz problemdir. Buradan bir dənə ulti yıxsam qəşəng olacaq. Sirius öldü deyəsən. Neyse, bu hərəkət burada deyil. Bu məncə kiməsə tutmağa getdi. Bunu görsəm öldürəcəm. Ayda qəşəng Sirius da öldürsə. Ayda. Bu heç vura bilmədi əslində. Bu halda da canı azaldı, qaçdı. Neyse bu boşa getdi. Burada kimsə yox. İndi Emzi öldürsəm. Öldürə bilmirəm. Emz ulti basında çox güclü olur amma. Yəni öldürmək olmur. Qaçmağa bir dənə istifadə edeyim. Xalq da canlansam. Yuxarı yaxşıdır. Bu burada deyir ki, yox. Nəysə, indi ortaya girə bilərəm. Emzə girməyimi bilmirəm. Emz amma bir dənə qaçsınsa. Ayda tək at deyə Emz çox güclüyüm. Ayda bunu gərək öldürərdim. O niyə oldu ki? Bunu öldürməliydim. Öldürsəydim indi 8 kupa gəlirdi. Dostlar, əslində mən bugün Cordelius'u 2000 kupa eləmək istəyirəm. Yəni görüm eləyə bilsəm onda atacağım kanala 2000 kupa anını. Məsələn, indi çox çətin adamlar atır. Biraz stres oluram. O belə. Bəzən adamı elə bilir ki, mənim aksesuarım o biridir. Dəqiq bilmirlər də. Ona görə də ölürlər yəni. Amma yəni məncə Cordelius'un o bir aksesuarını istifadə eləmək başqa xəritələrdə deyil. Yəni bu xəritədə istifadə eləməzsən. Cordelius'un da elə bir ki, bu Odin Cordelius çox qəşəngdir. Yəni efsanevi kostüm deməyim. Ama efsanevi kostüm kimi görsənir. Ama aslında destansçıdır yani. Mən gizemli olsaydı yeriydi. Ama çok az değer görür nəsə kostüm. Heç kim yoxdur burada. Onda ya ikisi gizlənib ya da burada biri var. Maze də çox oynayır. Edgar gəlsin. İndi yerler değişti. Geçeydi. Bir son oyunumuzda oynayaq, sonra videomu bağlayacağım. O 32.800'de oldum. Yani bugün ben Cordelius'un 1000 kupaydı zaten. Bugün 600 kupa Cordelius kasmışam. Bence yaxşıdır. Hələ akşama kimi kasmaq olacaq. Spike'a bir dənə. Ayda niyə? Elə bildim bot deyə. Oynamayacaq risk belə. Oynamağa gəldi. Bilmirəm, Cordelius qəşəng karakterdir yəni. 1000 kupa eləmək istəyirəm.
2000 eləmişim. Codrius 2000 eləyəndən sonra, çünki Codrius həm də oynaması əyləncəlidir. Yəni o bir karakterləri min kupa eləməkdənsə Codrius 2000 eləyərəm, elə presizdə qasanım. Spike da çox vurur. Oh, ayda öldüm. Çox qəşəng oynadı amma. Əla oynadı. Dostlar, bu da mənim ilk Brawl Stars videom. Məncə əyləndiz. Yəni, əyləndirsə like ata bilərsiniz. Məncə maraqlı videoydu. Videomuz bu qədərdir. Sağ olun dostlar.